Dəyərli izləyicilərimiz, sizlərə Xırdalan şəhərində 119 yolunda 2 otaq, kasıb malı bir dənə həyət evi çəkib təqdim edəcəm. Tam təmirli bir evdir, köç yaşa bir evdir. Marşrutlardan 100-150 metr məsafəsi var. Daxil olaq evə doğru. Ey qardaş, gəl sizlərə əsl kasıb malı, tam təmirli 2 otaqlı bir dənə həyət evi çəkib təqdim edirəm. 119 nömrəli marşruta yaxın bir məsafədə yerləşir. 596 nömrəli marşruta da yaxın bir məsafədə yerləşir. Yəni yerləşmə yeri çox ideal bir yerdir. Hündür, quru bir ərazi. Gördüyün kimi xudmani yanı həyət sahəsi var. Oturub çay zad içmək üçün tam təmirli bir evdir. Bu hissədə də baxın, əlavə ünvanlı qoyulub, kombinin yeridir. Stil sistemi kombidir, xəttlər çəkilib. Bir dənə dəhliz hissəsini çək. Tam təmirli evdir. Təmirdən sonra evdə yaşayış olmuyor. Bu gün al, sabah köç yaşa. 41.500 manata. 41.500 manata. Bu hissədə yerləşir evin sanitar qovşağı, baxın belə bir səliqəli sanitar qovşağı var. Bu hissədə yerləşir evin mətbəx hissəsi. Belə geniş və böyük mətbəx hissəsi. Mətbəxi də addenlidir. Burada yerləşir evin bir yataq otağı. Bazarda bugünkü gün 41.500-ə belə bir ev yoxdur. Burada yerləşir qonaq otağı. Qonaq otağının pəncərəsi öz həyətinə doğru baxır. 2 otaq tam təmirli 41.500 manata. Bu fürsəti qaçırmayın.